Salam, sabahınız xeyir, gününüz uğurlu olsun. Bəli, 9 oktyabr poçt işçiləri günüdür. Biz de düşündük ki, bir poçt işçisinin gün ərzində gördüyü işler nədən ibarətdir və ya bu peşəyə sahib olmaq necə hissdir? Bu haqda məlumat verək. Bu haqda isə bizə daha ətraflı Sevinç xanım deyəcək. Sabahınız xeyir. Salam, sabahınız xeyir. Mən Sevinç Nəbiyeva, Azərpoçt ailəsinə yeni qoşulmuşam. Bir ilə yaxındakı Mərkəzi Poçt şöbəsində əməliyyatçı vəzifəsində çalışıram. İşim poçt maliyyə xidmətləri ilə bağlıdır. Gün ərzində əliyə yaxın müştəriyə xidmət göstəririk. Müştəri məmnuniyyətini təmin etmək üçün əlimizdən gələni edirik. Bizi Bakı sakinləri ilə yanaşı ölkəmizin qonaqları da, xarici qonaqlarımız da müraciət edirlər. Bu bizim məsuliyyətimizi daha çox artırır və çalışırıq ki, onlara xoş və gülər üzlə davranaq ki, ölkəmizlə yanaşı Azərpoçtla da təsiratları xoş olsun. Sevinç xanım, bəs gün ərzində təbii ki, müxtəlif əhval-ruhiyyədə olan insanlar müraciət edir. Siz necə bacarırsınız bu üzünüzdəki gülüşü qoruyub saxlamağa? Mən düşünürəm ki, hər kəs öz işlədiyi sahəsini çox sevməlidir. Həmçinin mən də öz işimi çox sevirəm. Buna görə də hər kəsi gülər üzlü və məmnun şəkildə yola salmağa çalışırıq. Təşəkkür edirik, çox sağ olun. Mən təşəkkür edirəm və özümlə yanaşı bütün poçt işçilərinin bayramını təbrik edirəm. Çox sağ olun. Bəli, biz də Səhər Çağı kollektivi adından bütün poçt işçilərini təbrik edirik və məsuliyyətli işdə onlara uğurlar arzulayırıq. Gününüz bir daha uğurlu olsun, hələlik.